Azərbaycanda 100 ildən artıqdır ki, arxeoloji qazıntılar aparılır. İndiyə də müxtəlif qiymətli tarixi əhəmiyyət daşıyan əşyalar tapılıb. Bu tapıntılar muzeylərdə nümayiş olunur. Lakin onların arasında heç vaxt qızıl dəfinələrə rast gəlinməyib. Əgər nəzər alsaq ki, Azərbaycanda ötən əsrlərdə kifayət qədər varlı şəxslər olub və onların ən etibarlı saxlanc yeri müasir dövrdən fərqli olaraq banklar deyil, yerin altı olub, bu kimi tapıntıların üzə çıxmaması suallar yaradır. Çar Rusiyası devrildikdən sonra Azərbaycanı tərk etmək məcburiyyətində qalan varlı şəxslərin də öz var dövlətlərinin bir qismini yerin altında gizlətməsi barədə də tarixi məlumatlar yetəri qədərdir. Hələ Sovetlər İttifaqı dövründə Azərbaycanda hər il orta hesabla 10-12 dəfinə aşkarlanırdı. Lakin bu dəfinələrdən yalnız mis və gümüş pullar çıxarılıb. Bu o demək deyil ki, Azərbaycanda heç vaxt qızıl dəfinələr mövcud olmayıb. Aparılan araşdırmalar da göstərir ki, belə dəfinələr kifayət qədər olsa da, onu tapan şəxslər sadəcə olaraq onu dövlətə təhvil verməyib. Azərbaycanın qanunvericiliyinə görə hazırda hər bir qızıl dəfinə tapan şəxs tapdığının 25% məbləğində dövlət tərəfindən mükafat alır. Görünür 25%-li mükafat belə bəzilərinin iştahını təmin etmir. Elə buna görə də qədimliyinə görə böyük əhəmiyyət daşıyan bu tapıntıları bir çox hallarda kağız pul kimi xərcləməyə qərar verənlər də var. Bu yaxınlarda Ağdaş rayonunda aşkarlanan qızıl pullarla bağlı da müəmmalı vəziyyət yaranıb. Ağdaşda bir neçə müddət bundan əvvəl məktəbdə təmir tikinti işləri aparılanda fəhlələr 500-600 rus Nikolay pulları, onluqlar, deşniklər aşkara çıxıb. Onlarla maraqlandım ki, bu nə məsələdir ki, çünki bizim muzeyin adı gedir buradakı. Bizə verilib, ancaq bizdə deyil. Dedi, hə, doğrudan da belə bir hadisə olub. Ancaq deyir, o fəhlələr aşkara eləyiblər. Yəni, fəhlədir də, bir neçə fəhlədir. Tikintidə işləyir, birdən-birə daşı oyan buyan eləyəndə altından nə qədər pul çıxıb. Onlar onu izləyiblər, bölüşdürüblər aralarında və ancaq iki fəhlə boynuna alıb, güya birinin biri iki dənəni boynuna alıb, biri də 8 dənə pulu boynuna alıb, onlardan 10 dənəsini qaytarıblar və onu güya veriblər ekspertizaya. Əgər ayrı-ayrı şəxslərin ümidinə qalsaydı, qızıl pulların nə vaxtsa tarix muzeyinə qismət olacağı inandırıcı görünməzdi. 2010-cu ildən Ağsu rayonunda aparılan arxeoloji qazıntılar öz müsbət nəticəsini verib. Qızıl nədirsə, hər kəsin diqqətini daha çox cəlb eləyir. Qazıntıya gələnlər, hər yana, harada işləsək belə, ora gələnlər fərqi yoxdur. Alim də, nə bilim, fəhlə də, məmur da, deputat da, ziyalı da, hər kəs çatan kimi birinci sual bu, qızıl tapmırsınız ki, qızıl çıxmır ki. Bizə ən çox verilən suala bir cavab ki, qızıl tapmırsınız, qızılı da tapdıq. Azərbaycanın arxeologiya tarixində ilk dəfədir ki, qızıl dəfinə aşkar olunaraq tarix muzeyinə təhvil verilir. Qeyd edim ki, Ağsu rayonu ərazisində tapılmış bu 37 ədəd qızıl pul Hollanda istehsalıdır. Qeyd edim ki, pulun çəkisi 3,49 qramdır. Dünya bazarında bu pulun hazırda kommersiya qiyməti 500 min dollar arasında dəyişir. Bu pulların ən yenisinin yaşı 212, ən qədiminin yaşı isə 231-dir. Ağsu'da aparılan tədqiqatlar nəticəsində 56 sütunlu cümə məscidi və böyük bir ərazini əhatə edən şəhər aşkarlanıb. O ki, qaldı, qızılın tapıldığı yerə bu təsəvvür etdiyimiz kimi küpün içərisindən deyil, hələlik hansı məqsədlər üçün istifadə olunduğu müəyyən olunmamış böyük bir binadan tapılıb. Uzunluğu 30 metrdən artıq, eni 8 metr, salama qalmış hissədə divarların hündürlüyü 7 metrə qədər olan çox möhtəşəm bir ictimai tikintidir. Həmin ərazidə tədqiqatlar davam etdirilərkən məlum oldu ki, onun üstü bişmiş kərpiclə tağvari formada bağlanır. Çünki sonradan o kərpiclər, kirək məhlulu ilə işlənmiş kərpiclər layla aşıb tökülüb binanın içərisindədir. Və biz onu hissə-hissə təmizləyirik və mərkəzi hissədə təmizləmə prosesi gedəndə ayın 22-sində həmin bu sitkələr, dəfinə, qızıl sitkələr tapıldı. Ağsu'da aparılan arxeoloji qazıntılar hələ də davam edir. Arxeologlar bildirir ki, əgər əvvəllər Azərbaycanda arxeoloji qazıntılar yalnız elmi xarakter daşıyırdısa, hazırda bu qazıntılar həmin əraziləri turistlərin cəlb olunması baxımından da böyük əhəmiyyət daşıyır. Elçin Mirzəyev, Famil Acalov, 1-ci kanal.